Salam, Real İnterviyo efirdədir. Vətən müharibəsində qazanılan qələbə təkcə torpaqların qaytarılması deyil, eyni zamanda həm də regionda və ümumiyyətlə dünyada əldə edilən bir üstünlükdür. Və məhz həmin üstünlükdən də biz bugün danışacağıq. Ümumiyyətlə, Azərbaycanın Cənubi Qafqazdakı mövqeyi, Cənubi Qafqazdakı rolu, yəni bundan sonra baş verəcək hadisələr və dünyada Azərbaycanın rolunun nə dərəcədə daha mühüm bir amilə çevrilməsindən bəhs edəcəyik və bizimlə birbaşa bağlantıda Amerika Birləşmiş Ştatlarının Azərbaycandakı keçmiş səfiri, ATƏT-in Minsk qrupunun keçmiş həmsədrlərindən biri cənab Matthew Braiser'dır. Sir, hello. Hello, good day. Thank you so much. Sir, first of all, I want... Sir, ilk növbədə söhbətimizə 25 noyabrdan başlamaq istəyirəm. Bilirsiniz ki, Ermənistan Kəlbəcəri Azərbaycana təhvil verdi. Kəlbəcər də Azərbaycan Respublikasının ən böyük rayonlarından biridir. Bu barədə, bu nəticəni meydana gətirən bəyanatla bağlı nə deyə bilərsiniz? Well, first of all, it's a very important day in independent Azerbaijan's history. Əvvəla, müstəqil və müasir Azərbaycanın tarixində bu gün ən mühüm gündür. Kəlbəcərdə 45-50 min arasında Azərbaycanlı yaşayırdı. Əhalinin böyük əksəriyyəti Azərbaycanlardan ibarət idi. Düşünürəm ki, Kəlbəcər Azərbaycan üçün simvolik əhəmiyyət daşıyır. Çünki bu, erməni qüvvələrinin Dağlıq Qarabağdan kənardan hücum etdiyi ilk rayonuydu. İndi Kəlbəcərin Azərbaycana qaytarılmasının simvolik əhəmiyyəti çox böyükdür. Qeyd edim ki, Kəlbəcər həm də strateji baxımdan çox vacibdir. Kəlbəcər ərazi baxımından Azərbaycanın böyük rayonlarından olması ilə yanaşı, həmçinin Ermənistanı da Dağlıq Qarabağla birləşdirir. Eyni zamanda bu rayon qaçqınların sayına görə simvolik əhəmiyyətə sahibdir. Bildiyiniz kimi Thomas Golds Azərbaycan gündəliyinin müəllifidir. Deyərdim ki, Dağlıq Qarabağ hadisələri haqqında ingilis dilində yazılan ən yaxşı kitabdır. Bu kitabın üz qabığına fikir versəniz görərsiniz ki, Sovet helikopterinin son dərəcə çıxılmaz vəziyyətdə olan qaçqınların təxliyə edildiyini əks etdirən şəkil var. Və bu, Dağlıq Qarabağ münaqişəsini diqqətlə izləyən hər kəsin düşüncəsində dərin bir iz buraxır. Əlbəttə ki, müharibə zamanı Kəlbəcər daha çox əziyyət çəkib. Mən burada Dağlıq Qarabağdan deyil, Ermənistandan hücum edən erməni qoşunlarını nəzərdə tuturam. Ermənistan öz ərazisindən Kəlbəcər şəhərini raket atəşinə tuturdu. Hücum edən qüvvələrin bir qismi Ermənistanın Vardanis şəhərindən gəlirdi. Beləliklə, Kəlbəcərə edilən bütün hücum dünyaya açıq şəkildə göstərdi ki, Dağlıq Qarabağ adlı təkbaşına mübarizə aparan cılız bir qondarma dövlətin olması həqiqət ola bilməz. Bütün bunların arxasında Ermənistan dururdu. 10 noyabr razılaşmasına gəlincə, düşünürəm ki, bu Azərbaycan tarixindəki ən böyük diplomatik qələbədir. Azərbaycan istədiyi hər şeyi əldə etdi və buna nail oldu. Beləliklə, Azərbaycan müzakirələrin aparıldığı bu illər ərzində baza prinsipləri olaraq qəbul etdiyimiz istəklərin hamısını əldə etdi. İmzalanan bu razılaşma ilə Azərbaycan bütün baza prinsiplərinə nail oldu. Üstəgəl, Naxçıvan Muxtar Respublikasını Azərbaycanın digər əraziləri ilə birləşdirəcək yeni koridoru əldə etdi. Baza prinsipləri oydu ki, Azərbaycan 7 ətraf rayonu qaytarır və Dağlıq Qarabağın müqəddəratı müzakirələr vasitəsilə müəyyən edilir. Amma indi həm Şuşa şəhərini saxlayaraq hərbi fiziki gücünə görə, həm də siyasi gücünə görə Azərbaycan son dərəcə güclü bir mövqe ilə müzakirə aparacaq. Düşünürəm ki, Azərbaycan strateji təmkin göstərdi. Azərbaycan Şuşada dayanaraq Azərbaycanlı və erməni əsgərlərin, mülki şəxslərin həyatlarını riskə atmadı və indi müharibənin ikinci mərhələsinə, siyasi mərhələsinə hazırdır. Ona görə də bu tarixi bir razılaşmadır. Mənə görə bu, Azərbaycanın öz məqsədlərinə çatmasıdır. Azərbaycan tərəfi Ağdam, Laçın və Kəlbəcəri siyasi yolla qurtarır. Bundan başqa razılaşmada Dağlıq Qarabağın statusu barədə heç nə deyilmir. Deməli, Azərbaycan artıq Dağlıq Qarabağın hüquqi statusunda hər hansı bir dəyişiklik etmək məcburiyyətində deyil. Buna görə düşünürəm ki, bu, həqiqətən dediyim kimi, Azərbaycan tarixindəki ən böyük diplomatik nailiyyətdir. I think this really is, as I said, the greatest diplomatic achievement in Azerbaijan's history, this being the November 10th agreement. And those who think the fighting should continue, I think are badly mistaken. If they really wanted to fight, they should have been on the front. Döyüşlərin davam etməsinin lazım olduğunu düşünənlər isə ön cəbhədə döyüşməli idilər.
Azərbaycanı Şuşanı ələ keçirəndən sonra döyüşləri dayandırmaqla və ermənilərə Kəlbəcərdən çıxmaq üçün daha çox vaxt verməklə dünyaya Azərbaycanın məsuliyyətli və insani bir ölkə olduğunu göstərdi. Ümid edirəm ki, bundan sonra Azərbaycana maddi və siyasi cəhətdən kömək etməyə hazır olan ölkələrin sayı daha çox olacaq. And then there will be many more countries that are ready to help Azerbaijan financially and politically to rebuild its recovered lands. Okay, we will return to the topic about Minsk group, but yaxşı, biz Minsk qrupu ilə bağlı söhbətimizə qayıdacağıq. Amma proqramımızın əsas bir mövzusu var. Azərbaycanın beynəlxalq iqlim miqyaslı layihələrdə iştiraki göz önündədir. Çünki torpaqların qayıtmasına qədər Azərbaycan İri neft və qaz layihələrində kifayət qədər uğurla çıxış edib və etməkdədir. Bəs Qarabağın qaytarılmasından sonra Azərbaycanın bu iri miqyaslı layihələrdəki iştirakını necə görürsünüz? Yəni tam olaraq nələr dəyişəcək? Well, I don't think there are going to be any major international projects going through Nagorno-Karabakh or the seven surrounding regions. Bilirsiniz. Dağlıq Qarabağda və ona bitişik 7 bölgədə hər hansı böyük bir beynəlxalq layihənin olacağını düşünmürəm. Hələ ki, bununla bağlı konkret nəsə demək tezdir. Lakin onu deyə bilərəm ki, 20 ildir üzərində çalışdığım Bakı-Tbilisi-Ceyhan neft kəməri, bu layihənin və ya Cənubi Qafqaz boru kəmərinin Ermənistan ərazisinə keçməməsi heç də təsadüfü deyil. Avoid Armenia. That's because that's what Azerbaijan and Turkey wanted. They wanted to isolate Armenia with these mega projects. Beləliklə, indi iqtisadi artım nə qədər çox olarsa, bir o qədər də məsələ sadələşəcək. Yəni, artıq bütün bunlar birbaşa Azərbaycana qaytarılan 7 rayonun ərazisindən keçəcək. İndi isə Naxçıvan ilə Azərbaycanı birləşdirən dəhlizin yaradılması Türkiyə üçün çox vacibdir. The corridor that's going to be made between Naxçıvan and the rest of Azerbaijan, that could be very important for Turkey. Beləliklə də, Türkiyə Azərbaycan vasitəsilə Xəzər dənizinə çıxış əldə edəcək. Gələcəkdə bəlkə də Azərbaycana qaytarılmış torpaqlardan yeni qaz boru kəməri keçəcək. Ancaq demək istərdim ki, Azərbaycan onsuz da bu boru kəmərləri layihələrində böyük rol oynayır. And in the future maybe there'll be a new energy pipeline or two that run through Azerbaijan's recovered lands. Sözü gedən dəhlizdən fiber optik kabellər də belə keçir. Bakı-Tbilisi avtomobil dəmir yolu və bununla yanaşı Fransanın Atlantik sahillərindən Qırğızistanın Çinlə sərhədinə qədər uzanan magistral yol var ki, bütün bunlar Tovuz və Gəncə dəhlizindən keçir. Beləliklə, bu artıq Azərbaycan üçün kifayət qədər böyük bir layihədir və düşünürəm ki, bu layihələrdə iştirak etmək Azərbaycan üçün sevindirici haldır. Projects for Azerbaijan and I think Azerbaijan should be comfortable that it's in such a great situation right now. Also, I want to add natural resource of Karabakh because məsələn Qarabağın təbii sərvətləri barədə sual vermək istəyirəm. Çünki son 27-30 ildə bu sərvətlər Azərbaycanın nüfuz dairəsində deyildi. Bu barədə fikirləriniz? Biz beynəlxalq şirkətlər və digər ölkələrin şirkətləri ilə bu sərvətlərlə bağlı işləyəcəyik. Sure. And I'd like to say one more thing about transportation and then come back to the natural resources. Əlbəttə. Lakin Bakı-Tbilisi-Ceyhan və Cənubi Qafqaz qaz boru kəməri mövzusuna qayıtmaq istərdim. Haqqında danışdığım bu dəhliz Türkiyə, Gürcüstan və Azərbaycanı birləşdirir və 11 sentyabr 2001-ci ildə Amerika Birləşmiş Ştatlarında baş verən terror hücumlarından sonra Azərbaycan Amerika Birləşmiş Ştatları ordusu üçün vacib bir dəhliz rolunu oynayır. Qeyd edim ki, Əfqanistana gedən bütün hərbi texnika və ərzaq məhsullarının üçdə biri məhz bu dəhliz vasitəsilə və ya Xəzər dənizindən keçərək aparılır. Dağlıq Qarabağ münaqişə zonasındakı təbii resurslara gəldikdə, xarici investorların sözü gedən bölgələrə nə vaxt gələcəyi ilə bağlı danışmaq çox tezdir. Bəli, sözü gedən bölgədə bir xeyli təbii sərvət var. Mən əvvəllər Daşkəsən rayonunu ziyarət etmişdim və xatırlayıram ki, orada mis mədəni var. Daşkəsən həmçinin bir çox mineral su yataqlarına sahibdir. Daşkəsən Dağlıq Qarabağa çox yaxındır. Buna görə də əvvəl xarici investorlar ora gəlməzdən əvvəl ərazi minalardan təmizlənməlidir. Və bilirsiniz ki, Prezident İlham Əliyev Dağlıq Qarabağla bağlı iqtisadi inkişaf planının həyata keçirilməsi barədə də danışıb. Və düşünürəm ki, artıq bu istiqamətdə işlər görüləcək. Azərbaycan müharibəyə başlamayıb. Azərbaycan sadəcə hərbi yolla öz torpaqlarını işğaldan azad edirdi. Lakin Amerika Birləşmiş Ştatlarında və Avropada insanların əksəriyyəti dediklərimin mahiyyətini tam başa düşmür. Ona görə də düşünürəm ki, Azərbaycanın böyük investorları beynəlxalq qanunlara uyğun olaraq və insani şəkildə davrandığını inandırmaq üçün biraz vaxta ehtiyacı var. It has behaved not only reasonably, but humanely and fully in accordance with international law.
Ümumiyyətlə, Cənubi Qafqazın geosiyasi və iqtisadi vəziyyəti son hadisələrdən sonra necə dəyişəcək? Mən Minsk qrupunun həmsədri olduğum zaman şübhəsiz ki, Amerika Birləşmiş Ştatları Cənubi Qafqazda yalnız Dağlıq Qarabağ münaqişəsi ilə bağlı məsələsində deyil. Gürcüstanda da və təbii ki, Ermənistanda da böyük nüfuza sahib idi. Azərbaycan və Ermənistan sərhədləri boyunca iyul toqquşmalarından sonra ABŞ heç nə etmədi. Bir sözlə işə qarışmadı. Digər Minsk qrupunun həmsədri kimi Fransa da məsələyə müdaxilə etmədi. Əslində qalsa, Fransa hələ iyul ayında Ermənistanı daha çox dəstəkləyirdi və indi də bu belədir. Yəni, həm Amerika Birləşmiş Ştatları, həm də Fransa davam edən münaqişə ilə əlaqədar demək olar ki, hər hansı bir təsir göstərmir. Ancaq əsas məqam budur ki, Azərbaycan dünyaya tək başına nə qədər uğurlu bir ölkə olduğunu nümayiş etdirdi. Bəli, Türkiyənin hərbi texniki dəstəyindən istifadə etdi. Həmçinin, Azərbaycan bu müharibədə qalib gəlmək üçün Türkiyənin taktikasından belə bəhrələndi. Ancaq bu silahların alınmasına imkan verən Azərbaycanın gücü, iqtisadi gücü, son 10 ildə apardığı hərbi silahatlar və bu qələbədə böyük rol olan əsgərlərin cəsarəti və dövlət rəhbərliyinin müdrikliyi xüsusi rolu var. Bu da öz növbəsində Cənubi Qafqazda ən böyük yeni geosiyasi proseslərin inkişafına təkan verdi. Siz Minsk qrupunun həmsədri olmuşsunuz. Ümumiyyətlə, Minsk qrupunun gələcəyini necə görürsünüz? Well, based on my response just now, you can tell I think it doesn't have much of a future. I mean, if France and the United States aren't really relevant. Düşünürəm ki, Minsk qrupunun artıq bir gələcəyi yoxdur. Demək istədiyim odur ki, indi Azərbaycanla Ermənistan arasında faktiki vasitəçi Rusiyadır. Minsk qrupu deyil. Bununla yanaşı düşünürəm ki, Minsk qrupu öz işini uğurla başa vurdu. Bilirəm ki, az adam bununla razılaşır. Həqiqət budur ki, 10 noyabr razılaşması Minsk qrupunun Azərbaycan və Ermənistanın 2009-cu ilin yanvarında qeyri-rəsmi olaraq razılaşdığı əsas prinsiplərə əsaslanır. Mahiyyət etibarilə, bu 10 noyabr razılaşması Azərbaycan üçün əsas baza prinsiplərindən biraz daha yaxşıdır. Çünki 10 noyabr razılaşmasında Naxçıvanın Azərbaycana birləşməsi məsələsi yer alır və Dağlıq Qarabağın hüquqi statusunda dəyişiklik barədə heç nə deyilmir. Başqa sözlə desək, 10 noyabr razılaşmasının elementləri ATƏT-in Minsk qrupunun əsas baza prinsipləri ilə eynidir. Əsas odur ki, Prezident İlham Əliyev nəticədən məmnundur. O, siyasi müstəvidə qələbə qazandı. O, Azərbaycanın danışıqlar çərçivəsində əldə edə bilmədiyi hər şeyi qazandı. Prezident İlham Əliyev Minsk qrupunun əldə edə bilmədiyini qısa müddət ərzində etdi. Onu da qeyd edim ki, tərəflər Minsk qrupunun əsas baza prinsipləri barədə razılığa gəlsəydilər, bu proses hələ çox çəkəcəkdi. Azərbaycan hərbi yolla ATƏT-in Minsk qrupunun əsas prinsiplərini tam, demək olar ki, tamamilə həyata keçirmişdi. Qeyd edim ki, Fransa bu müddətdə bir mənalı şəkildə Ermənistanı dəstəklədi. Bir sıra dövlət qurumları hətta açıq dəstək verməyə başladılar. Fransanın Ermənistanı dəstəkləməsi barədə nə deyə bilərsiniz? Yəni, sizin mövqeyiniz çox vacibdir. Fransa Minsk qrupunun həmsədri olsa da, onlar bir tərəfli mövqeyi nümayiş etdirdilər. Bəli, daha əvvəldə dediyim kimi, Fransa artıq Minsk qrupunun etibarlı üzvü deyil. Çünki Ermənistanı daha çox dəstəkləyir. Razıyam. Fransanın Minsk qrupunda artıq heç bir faydalı rolu olmayacaq. Beləliklə, Minsk qrupuna yeni bir tapşırıq verilsəydi, Fransa həmsədri ola bilməzdi. Ya başqa bir Avropa ölkəsi, ya da ümumiyyətlə Avropa Birliyi bu məsələ ilə məşğul olmalı idi. Fransa prezidentinin, Fransa Xarici İşlər Nazirinin Ermənistanı tamamilə dəstəkləyən açıqlamaları, tərəfsiz vasitəçilik öhdəliyini öz üzərinə götürən Minsk qrupunun həmsədri üçün həqiqətən tamamilə yersizdi və çox çirkin bir şeydi. Cənab Braiza, Real TV tamaşaçıları ilə maraqlı təhlillərinizi bölüşdüyünüz üçün sizə təşəkkürümüzü bildiririk. Thank you so much. I thank you. Have a very nice rest of your day. Thank you so much again. Bizimlə bağlantıda Amerika Birləşmiş Ştatlarının Azərbaycandakı keçmiş fövqəladə və səlahiyyətli səfiri ATƏT-in Minsk qrupunun sabiq həmsədri Matthew Braiza idi. Salamat qalın. Qarabağ Azərbaycandır.